Hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Açılış kitablarda səhifə 87-ni mövzumuzun adı onluq kəsrlərin toplanması və çıxılmasıdır. Bu mövzuya aid artıq bir neçə səhifə izah eləmişik. Əlbəttə ki, mövzunun izahını ətraflı şəkildə vermişik. Onluq kəsr nədir, toplanması nədir, çıxılması nədir, yuvarlaqlaşdırma, mərtəbələr və s. və s. haqqında ətraflı danışmışıq. İndi səhifə 87-dir artıq. Yəni səhifə 87 25-ci tapşırıqdan başlayacağıq. Bu səhifənin sonuna kimi, yəni ki 29-cu tapşırıqda ki 29-cu tapşırıqda daxil olan həmin tapşırıqların da izahını verəcəyik. Ona görə də bu mövzunu yaxşı dərk eləməyənlər mütləq şəkildə əvvəlki video dərsləri izləsinlər ki, biraz yox, ümumiyyətlə yaxşı şəkildə məlumatları olsun mövzu barədə. Onun üçün də video dərsləri rahat şəkildə tapmaq üçün kanalımızın üzərində vurun. Vurduqdan sonra bu formada bir görüntü çıxacaq. Burada 1, 2, 3, 3-cü yerdə oynatma listələri yazılır. Onun üzərində vurursunuz. Əgər YouTube-unuz türk dilində isə, məndə olduğu kimi burada oynatma listələri yazılacaq sizdə də. Yox, əgər rus və ingilis dilində isə bu sözün yerində playlist yazılacaq. Azərbaycan dilində isə bu sözün yerində mahnı siyahısı yazılacaq. Yəni ki, fərqi yoxdur. Dillər fərqli olsa fərqli söz ola bilər. Üstündə basırsınız, siyahılar çıxır və sizə 5-ci sinif riyaziyyat dərsi lazımsa bunun üzərində, 6-cı sinif riyaziyyat dərsi lazımsa baxın bunun üzərində vurursunuz. İndi 5-ci sinifdən danışırıq, bunun üzərində vururam. Və gördüyünüz kimi bir dənə belə siyahı açılır. Burada bütün video dərsləri 5-ci sinifə aid bütün video dərsləri səliqə ilə ardıcıllıqla düzülüb və buradan ürəyiniz istəyən mövzunu tapıb və ya ürəyiniz istəyən səhifəni tapıb rahat şəkildə izləyə bilərsiniz. Çünki bizim kanalımızda riyaziyyat dərsinin hər bir səhifəsində olan mövzuların ətraflı izahı və hər bir səhifədə olan tapşırıqların dənə-dənə hər birinin ətraflı izahı verilmişdir. Və kanal sizin üçün yararlıdırsa, mütləq şəkildə yararlıdırsa, sözü sürətlidim. Mütləq şəkildə kanala abunə olun və zəng işarəsinin üzərində basın ki, bütün paylaşımlardan və bildirişlərdən ilk siz xəbərdar olasınız. Bir dənə burada Wi-Fi bağlayım. Bildirişlər zət gəlib bizə mane olmasın. Həmişə bildirişlər gəlir. Başqa necə dedim? Video dərsləri də izləyərkən bəyəndiyiniz video dərsləri reaksiya verin. Yəni bəyənmişsə like edin, bəyənməmişsə həmçinin unlike edin. Əsas reaksiyanı verin və kommentlərdə fəal olun. Hər hansı bir fikriniz varsa yaza bilərsiniz, şikayətiniz, təklifiniz varsa yaza bilərsiniz. Və ya bizim səhifimiz varsa həmin səhifi kommentdə yaza bilərsiniz, və ya ürək sözlərinizi yaza bilərsiniz, sualınız varsa sualınızı yazıb yoldaşlarınızla müzakirə edə bilərsiniz. Bütün bu məlumatı həmişə kimi verdim. Üzr istəyirəm, bir neçə dəqiqə vaxtınızı aldım, amma bunu deməyə məcburam. Başlayaq indi tapşırığımıza. Deməli, 25-ci tapşırıq oxuyaq, görək orada nə soruşulub bizdən. Bir dəqiqə. Aha. Rusqa öz başına yazır. Bir dəqiqə. Aha. Arı quşu, Kalibra, ən kiçik quşlardan sayılır şəklində veriblər bizə. Bu quşlar arılar kimi çiçəklərin şirin nektarı ilə qidalanırlar. Onların ölçüləri 7,5-13 cm, kütlələri isə 3. Bir dişi arı quşunun kütləsi 3,1438 qram, bir erkək arı quşunun kütləsi isə bundan 0,125, yox, 0,1251 qram azdır. İndi başlayaq suallara. Birinci sual, yəni ki 25-ci tapşırığın birinci sualı nədir? Deyir ki, erkək arı quşunun kütləsi neçə qramdır? Erkək arı quşu, bax burada vermiş ki, bir erkək arı quşunun kütləsi bundan, yəni ki nədən bundan qabaq verilik məlumat dişi arı quşunun kütləsi 3,1438 qramdır. Bundan deyəndə o nəzər tutur. Yəni ki bundan, yəni ki 3,1438 qramdan, yəni ki bundan 0,1251 qram azdır. Yəni ki bundan çıxmalıyam 0,251 qramı ki görüm erkək arı quşunun kütləsi nə qədərdir. Və sonra bir dənə çıxma məqamı 8 çıx 1 7 13 çıx 5 buradan bir dənə onluq götürdüm. 8 burada bir dənə onluq götürdüm. Burada 3 qalıb. 3-dən 2 çıxdım. 1 vergül düşdü aşağı. 3 çıx 0 3. Yəni ki deməli erkək arı quşunun kütləsi 3,1187 qramdır. Bu da oldu 25-ci tapşırığımızın birinci sualı. İkinci sualda verilib ki, kiçik quşlar haqqında internetdən məlumatlar toplayın. Bunu mən toplayıb deyə bilərdiniz, amma ki internetdən hamınız məndən də yaxşı istifadə edə bilirsiniz. Yazın kiçik quşlar, özünüz araşdırın, qoy biraz sizə hərəkət eləyəsiniz. Tapıb yazın. Keçdi 26-ya. 26-da nə soruşulur bizdən? Şəkildəki bar qraf, yəni ki bundan danışır. 4 dostun boylarının uzunluğunu göstərsə, o mötərizədə məlumatlar verib ki, yəni ki nə nəyi göstərir, o heç onu bilirik. 1. Birinci sual nədir?
Nəbi Ömərdən neçə santimetr hündürdü? Ba, Nəbi budur. Ba, Nəbi. Ba, boyu bu boydadır. Nə boydadır? Ba, baxıram. 1,6-nı göstərir. Bax, 1,6. Deməli, Nəbinin boyu 1,6-dır. Yazıram bura 1,6 metr yəni. Ömərdən neçə santimetr hündürdü? Ömərin boyu, bax, Ömər budur. Ömərin boyu da, bax, gəlir bura kimi. Görürəm, Ömərin boyu da bura kimi gəlir. Görürəm, ama burada ədəd yazılmıyor, baxır. Ama mən bilirəm, bu neçədir? 1,3-dür. Haradan bildim? Çünki, bax, bu 1,2-dir, bu 1,3-dür, bu 1,4-dür, bu 1,5-dir, bu 1,6-dır. Onda görürsün, arıcılıq düz gəlir. Deməli, bunun 1,3 olduğunu bildim. Yəni ki, Ömərin boyu, bir dənə tezdən baxaq, baba, Ömərin boyu 1,3 metrdir. Deməli, Nəbinin boyu 1,6-dır, Ömərin boyu 1,13-dir. Nəbi Ömərdən nə qədər hündür tapmaq üçün böyükdən kiçiyi çıxıram. 6 çıx 3, 3, vergül düşdü aşağı, 1 çıx 1, 0. Yəni ki, Nəbi Ömərdən 0,3 metr böyükdür. İndi deyəcəksiniz ki, 0,3 metr böyükdür. Axı, bizə santimetrlə deməlisiniz. Bizə soruşur ki, neçə santimetr hündürdür? Bana cavab belə götürsünüz, səhvdir. Çünki çevirmək lazımdır. Çünki qəti olaraq dəqiq şəkildə bizdə neçə santimetr olduğu soruşulur. 0,3 metrdə neçə santimetri tapmaq o qədər də çətin deyil. Çünki bilirik ki, 0,3 nə deməkdir? Adi kəsirinə yazsam 0,3 deməkdir. Düzdür? 0,3. Bizdən də 0,3 metri soruşurlar. 0,3 metr neçə santimetrdir? Yəni ki, 1 metrin santimetrdir, 100 santimetrdir. Deməli, 100 santimetrin 0,3 hissəsini tapmalıyam. 100-ün də 0,3 hissəsini tapmağı artıq bilirik. Ədədin hissəsini tapan nə edirik? Məxrəcə bölüb surətdə vururuq. Yəni ki, 100-ü bölməliyəm 10-a, vurmalıyam 3-ə. 100-ü də 10-a bölüb 3-ə vuranda cavab 30 edir. Burada santimetr üçün yer qalmadı, buraya 30 santimetr. Deməli, Nəbi Ömərdən 30 santimetr hündürdü. Bu da oldu 26-nın birinci sualının cavabı. Qoy, bu 26-nı da silin buradan. Keçdi ikinci suala. İsa ilə Nəbinin və İsa ilə Əlinin boylarının uzunluqları fərqini tapın. İsa ilə Nəbinin. İsa'nı, baxın, baba, İsa budur. İsa'nın boyu 1,14-dür. Yazıram bura 1,14. İsa ilə kim? Nəbi. Nəbi budur. Nəbinin boyu da ən hündür Nəbidir. 1,6-dır. Yazıram burada 1,6. Nə soruşur bizə? İsa ilə Nəbinin və İsa ilə Əlinin boylarının uzunluqları fərqini tapın. Birinci fərqi tapaq. İsa ilə Nəbinin boylarının fərqini tapmaq üçün böyükdən kiçik çıxmalıyam əlbəttə ki. Yəni ki, 1,6-dan çıxmalıyam 1,4. 1,4-dən 1,6 çıxmaq olmur da. Bu balacadır, bu böyükdür. Böyükdən 1,6-dan çıxıram 1,4-dür. Deməli, 6 çıx 4, 2, vergül düşdü aşağı, 1 çıx 1, 0, 0,2 metr. Deməli, İsa ilə Nəbinin boyları fərqi 0,2 metrdir. Deyəcəksiniz, 5 santimetrlə yazmadım. İstəsəm yazaram, istəsəm yazmaram. Mənə konkret demirəm ki, metrlə yaz, santimetrlə yaz. İstəsəm bunu çevirəm, kilometrlə yazaram. Yəni, özüm bilərəm. Məndən soruşmurlar. Yəni ki, bunu özüm bilərəm, o mənada demirəm. Yəni ki, mən özüm bilərəm. Yəni, siz dəmsin, özünüz bilərsə, hər kəs. Çünki sualda konkret olaraq bizdə santimetrə çevir falan deyilməyib. İstəyirsə, gəlin çevirək. Öz ixtiyarımızda 0,2 metr də yaza bilərik. Çevirməsək də olar amma. 0,2 metrdə santimetrə çevirmək istəsəm, 0,2 metr nə deməkdir? 0,2 metr deməkdir. Düzdür, yəni ki, 1 metrin 0,2 hissəsi. Bunu santimetrlə də yazmaq istəyir, 1 metr 100 santimetrdir. Deməli, 100 santimetrin 0,2 hissəsini tapmaq üçün 100-ü 10-a bölüb 2-yə vurmalıyıq. Yəni ki, məxrəcə bölüb surətdə vurur. 100-ü 10-a bölüb 2-yə də vuranda cavab eləyir 20 santimetr. Bu oldu İsa ilə Nəbinin boylarının fərqi. Bizə həmçinin İsa ilə Əlinin boylarının fərqini də istəyir bizdən. İsa ilə Əlinin. Gəlin, İsa ilə Əlinin də boylarının fərqini tapaq. İsa'nın boyu hansıydı? İsa'nın boyu 1,4 idi. Əlinin boyu isə, baba, bax, 1,2. Görsünüz, 1,2. İsa'nın boyu 1,4, Əlinin boyu 1,2. Yenə də 1,4-dən çıxaran 1,2-ni bunların boyları fərqini tapmaq üçün 4 çıx 2, 2, vergül düşdü aşağı, 1 çıx 1, 0. Cavab alındı 0,2 metr. 0,2 metr neçə santimetr deməkdir? Daha 3 saat əməliyyat aparmam, çünki onu burada aparmışam. 0,2 metr 0,2 metr deməkdir. Bu da 100 santimetrin 0,2 hissəsi deməkdir. Falan falan eyni şeylər daha burada yazmıram. Bunun artıq 20 santimetr olduğunu bilirik. Deməli, İsa ilə Nəbinin də boylarının fərqi 20 santimetrdir. İsa ilə Əlinin də boylarının uzunluqları fərqi 20 santimetrdir. Gəl, bir dən bunu təmizləyək lövhəni. Sonra keçək 3-cü suala. Keçdik 3-ə. Əlinin və Ömərin boylarının uzunluqları 1,5 metrdən nə qədər azdır? Yazıram bura 3. Birinci əldən baxaq. Əlinin boyu 1,5 metrdən nə qədər azdır? Əlinin boyu neçədir ümumiyyətlə? 1,2 metrdir.
Deməli o 1,5-dən nə qədər az tapmaqsa 1,5-dən çıxmalıyam 1,2-ni. 5 çıx 2 3 vergül düşdü aşağı 1 çıx 1 0. Deməli 0,3 metr azdır. Yəni ki 50-nin boyu 1,5 metrdən 0,3 metr azdır. Bunu da santimetrə çevirmək istəsəz, yenə də deyirəm bunu 0,3 metr kimi yaza bilərsiz. Çünki 0,3 adi kəsən yazıda 0,3 bu formada yazılır və bunu da biz artıq aşağı sinifdən bilirik. Yəni 1 metrin 0,3 hissəsini tapıramsa 1 metr 100 santimetr deməkdir. 100-ün 0,3 hissəsini tapmaq üçün 100-ü 10-a bölürük məxrəcə, vururuq sürətə, vururuq 3-ə. Buradan da cavabın 30 santimetr olduğunu tapırıq. İstəyirsiniz santimetrinə yaza bilərsiniz, istəyirsiniz boş yerə 0,3 metr kimi də cavabı saxlaya bilərsiniz. Bunu sizə heç kim səhvdir deyə bilməz. 3-cü tapşırıqda bunu sildim, amma qurtarmır. Bu həl 1 yazdınız. Bir də bizdə Ömərin boyunun uzunluğu 1,5 metrə nə qədər azı soruşublar bizdə. Ömərin boyuna da baxıram ki, nə qədər idi bunun boyu? 1,3. 1,12 ilə 1,4-ün arasında idi. 1,3. Deməli 1,3, 1,5-dən nə qədər az tapmaq üçün 1,5-dən çıxıram 1,3-ü. 5 çıx 3 2 vergül düşür aşağı 1 çıx 1 0. Yəni 0,2 metr. Bu da oldu cavab. İstəyirsiniz bunu da bayaq deyim formada çevirə bilərsiniz. Bayaq bunu 0,2 metr neçə dəfə çevirmişik? 20 sm. Cavabının 20 sm olduğunu artıq demək olar əzbərləmişik. 3 ilə də qurtardıq. Keçdik 4-ə. Dostların adlarının boylarının azalma sırasına görə yazın. Heç burada ədədlərə baxmağa ehtiyac yoxdur. Azalma sırası ilə yazın demir. Deməli birinci ən hündürün adını yazmalıyam, sonra biraz hündür, sonra belə-belə ən balaca kimi düzməliyəm, azaldı, azaldı. Heç ölçülər lazım deyil. Burada şəkildən görürsüz, ən hündür kimdir? Budur da. Bu arabanın ən hündür nəbi. Yazırsınız nəbi, vergül. Nəbidən sonra ən hündür kimdir bunun arasında? Bax 3 dənə qaba bu 3 dənə arasında. Budur da hündür. Kimdir bu? İsa. Yazırıq bura İsa. İsa, vergül. İndi bu nəbi ilə İsa'dan başqa 2 nəfər qalıb. Bu, bir də bu. Bu ikisinin arasında hündür kimdir? Əlbəttə ki Ömər görürsüz hündürdür. Yazıram Ömər və ən balacası kim oldu? Azaldı, azaldı getdim Əli. Və salam. Deməli, 4-cü hissəsi sualının da cavabını verdik 26-nın. Yəni ki yazdıq daha doğrusu. Keçdik 27-yə. Şəhla xanım həftəlik xərclər üçün 150 manat ayırdı. Onun 2 günlük bazar ertəsi və çərşənbə axşamı xərci 45,85 manat, 3 günlük xərci çərşənbə, cümə axşamı və cümə günü isə bundan 21,17 manat çox oldu. Şəhla xanımın ayırdığı puldan həftənin sonuna nə qədər qaldı? Həlli çox asandır, yəni ki, çıxma əməli yerinə yetəcək, amma ki, istəyirəm rahat başa düşsün, nə baş verir burada? Bax, həftənin 7 günü var da, belə yazıram göstərir. Bunu dəftərə yazmağa ehtiyac yoxdur, indi həll edəcəm, sadəcə bunu göstərirəm ki, başa düşəsiniz. Bax, həftənin 7 günü var, düzdür, kimsə başa düşmürsə, başa düşsün. 150 manat pulu var həftəlik xərclər üçün. Bu hələm qalsın bir qırağa. Onun 2 günlük, yəni ki bazar ertəsi, yəni birinci gün və çərşənbə axşamı xərci 45,85 manat. Yəni ki 2 günə xərcləyəcəyi pul bax 2 gündə. 45,85-dir. Yazıram bura 45,85 manat xərcləyəcək birinci, ikinci gün. Yəni ki bazar ertəsi və çərşənbə axşamı. Yəni günün adını bilirsiniz. 3 günlük xərci, yəni ki 3, 4, 5-ci günlər. Yazıb burada bax, çərşənbə 3-cü gün deməkdir. Cümə axşamı 4-cü və cümə günü. İsə bundan 21,17 manat çox oldu. Deməli bax bu 3 gündə də, bax bu 3 gündə də. Bax bu 3 gündə də. Bu puldan, yəni ki bundan 21,17 manat çox oldu. Deməli 45,85-dən 21,17 manat çox oldu. Deməli bunun üstünə 21,17-ni gəlməliyəm ki görün bu 3 günə nə qədər xərcləyib. Və soruşur ki, Şəhla xanım ayırdığı puldan, yəni 150 manat pul ayırmamışdı ümumilikdə, bu qədər xərcləyib 2 günə, sonra 3 günə də bunun cavabını tapsıq, bilcik nə qədər xərcləyib, setin döyü bu bizim üçün. Yəni ki, ümumilikdə nə qədər xərcləməyib. Ondan deyir ki, puldan həftənin sonuna nə qədər qaldı? Yəni ki, 6-7-ci gün üçün xərcləməyə nə qədər pul qaldı? Onu soruşur. Yəni necəcək? 45,85 2 gündəki pulu bilirəm. 3 günə xərclədiyim pulu tapmaq üçün bunları toplamalıyam. Ümumilikdə nə qədər pul xərcləyib tapmaq üçün bu pulla bunun cavabını toplayıb sonra 150-dən o pulu çıxmalıyam ki, görüm nə qədər pulu qaldı. Və salam. İndi bunları sildirəm. Bunu göstərdim başa düşəsiz deyə. Yəni bunu oturub yazmağa ehtiyac yoxdur. Yazıram bura. Deməli nə dedim eləməli? 45,85-in üstünə 21,17-ni gəlməliyəm. 45,85-in üstünə gəlirəm. 21,17-ni. Bax mərtəbələr 6-6, onluqlar mərtəbəsi, onluqlar, təkliklər, təkliklər, onda birlər mərtəbəsi, onda birlər mərtəbəsi. Bura boş qaldı, bir dənə 0 yaza bilərəm. 5-in üstünə 0 gəlirəm. 5, 8-in üstünə 7 gəlirəm. 15, 5 yazıram. 1 yatda, vergül düşdü aşağı. 5 üstə gəl 1, 6, 1 də yatda burada var idi, oldu 7, 4 üstə gəl 2, 6. Cavab oldu 67 tam
155. Bu nə idi? 3 gündə. 3 gündə xərclədiyi pul. 3 günə. Yəni ki, 3-cü, 4-cü, 5-ci gün. Yəni ki, çərşənbə, cümə axşamı və cümə günü xərclədiyi pul. 2 günə də bu pulu xərcləmişdi. 45-85-i. Deməli, ümumilikdə nə qədər pul xərcləyib 5 günə tapmaq üçün nə etməliyəm? 45-85-in üstünə harda yazdım boş yer qalsın? Harda var boş yer? Burada. 45-85-in üstünə, yəni ki, 2 günə xərclədiyi pulun üstünə 3 günə xərclədiyi pul, yəni ki, 67 tam %55-i gəlməliyəm. 500 + 5 10 0 yazıram 1 yadda. 800 + 5 13 1 də yadda var idi 14 4 yazıram 1 yadda. Vergülü saldım aşağı. 500 + 7 12 1 də yadda var idi buradan. Olur 13. Düz yazdım. 12 13. Yəni 1 yadda yenə də 3 yazdım 1 yadda. 400 + 6 10 1 də yadda buradan var idi 11. Cavab oldu 113 tam %40 və ya bu sıfırı silsəm 113 tam 10da 4 də deyə bilərəm. Çünki kəssədə ki, sondakı sıfırlar mənasızdır. İstəsən lapçı oxuyaz, istəsən hamısını silgilə. Deməli, tapdıq ki, bu 5 günə, yəni ki, cümə gününə kimi cümə günə daxil olmana bu qədər pul xərcləyib. Amma bu 150 manat pul ayırmış. Deməli, həftə sonu nə qədər pul qaldı bu 150 manatdan? 150-dən çıxmalıyam 113 tam 10-da 4. Amma baxıram bunun kəs hissəsi var, bir dənə rəqəm var kəsisində. Bunun isə kəs hissəsi yoxdur. Tam ədədində sonuna vergülü qoyub ürəyimiz nə qədər istəyir vergüldən sonra 0 yaza bilərik. Amma mənə kəs hissəsi bir dənə rəqəm lazımdır. Hələ bir dənə 0 yazıram 5-dir. 150 vergül 0-dan çıxıram 113 tam 10-da 4-ü. 0-dan 4 çıxmaq olmur. 0 bir dənə onluq götürmək istəyir qonşudan görə bu da 0-dır. Bunun heç nə yoxdur. Gəl bundan bir dənə onluq götürür. Yəni ki, 10-dan 4 çıxıram. Cavab olur 6. Vergül düşür aşağı. Arada qalan 0 çünki bu gəlib onluğu başqasından götürür. Bu 0 9 olur. 9-dan 3 çıxıram. Olur 6. Bax buradan bir dənə onluq vermişdik. Bu 4-dür. 4-dən 1 çıxırıq 3. Bu 1-dən də 1 çıxanda 0 elə cavab qalmır. Cavab nəsə oldu? 36 tam 10-da 6. Yəni ki, Şəhla xanım ayırdıq bu həftənin sonuna qədər pul qaldı. 36 tam 10-da 6 manat. Birdən kitabın arxasında cavablar, zadlar var. Ona da baxın. Birdən xırda səhvlər edirəm. Çox danışıb özüm öz başımı qatışdıraram. Qoy səhv getməsin. Videonu bir dəfə çəkirik. Bir dəfə də düzgün şəkildə qalsın. Bu neçədir? Səhifə 87. Səhifə 87. Hə, 36 tam 10-da 6. Düzdür. Səhv edəməmişik. Vəssalam. Bu neçə idi? 27 idi. Siləyə bunu keçək 28-ci məsələyə. Deqo bunu bir dəfə belə siləyə. Sildik. Qələmi tezdən götürək. Keçək. Biraz bunu belə böyüdüm. 28-ci məsələyə. Süsən birinin qiyməti 0,75 manat olan 2 dəftər aldı. Deməli, 2 dənə dəftər alıb, 1 dənə dəftərin qiyməti 0,75-dir. 0,75-i 2-yə vurardım, amma mələm vurmağa keçməmiş ki, ona görə 0,75-in üstünə 0,75-i gələcəyəm. Yəni ki, 2 dənə dəftər alıb, ikisi də 0,75 manatdır. Görüm, bu süsən nə qədər pul xərcləyir ümumiyyətlə? 500 + 5 10, 0 yazıram 1 yadda, 700 + 7 14, 1 də yadda 15, 5 yazıram 1 yadda, vergül saldım aşağı 0 ilə 0, 0, 1 də yadda var idi, oldu 1 tam %50 və ya bu 0-ı silsəm 1 tam 15 də deyə bilərəm. Deməli, o kasaya 5 manatlıq verdi. Deməli, 5 manatlıq verib, kasada nə qədər pul çıxmalıdır 5-likdən? 1 tam 15 manat çıxmalıdır. Çünki bunun aldığı malların qiyməti 1 tam 15 manat edir ikisi bir yerdə. Deməli, indi 5-dən çıxmalıyam 1 tam 15-i. Bunun kəsəsində bir dənə rəqəm var. 5-in də kəsəsində bir dənə rəqəm olsun deyə sonuna bir dənə vergül qoyub, sonra 0 yazırıq. İndi 5-dən çıxaq 1 tam 15-i. Mərtəbələr bir-birinin altında, vergül bir-birinin altında yazdım. 10 çıx 5, 5. Vergül düşdü aşağı. Buradan bir dənə onluq vermişdik. Burada 4 qalıb ona görə də. 4 çıx 1, 3 cavab oldu. 3 tam 10-da 5. Deməli, kassir üstə nə qədər pul qaytarmalıdır? 3 tam 10-da 5 manat. Bunu da silək. Keçdik sonuncu, yəni bu səhifənin sonuncu tapşırığına, yəni 29-cu tapşırığa. Yəni bunu hələ kitabın üstündə göstərək. Yəni ki, səhifənin üstündə daha doğrusu. Bunun üstünü... Bunu necə eləyək? Qoy bu şəkil tezini açım. Üstündə yazı var. 87. Aha, açdıq tezdən. Qələmi qırmızı eləyək. Hə, bunu da böyüdək. Hə, indi baxaq. Sonuncu 29 buradaydıq. Hər bir fiqurun yerindəki rəqəmi müəyyən edin. Əla. Baxıram, tam isə... Tam isə, kəsisə, nəsə belə bir şeydir, toplayıblar, çətin bir şey yoxdur burada. Onsuz da neçənin üstünə 7 gələndə 6 eləyərdir, heç neçənin.
Deyir ki, onu deməli 16 eləyib də, 6 yazıb da 1 də yatdı. Çünki 7 özü böyük necə oldu azaldı 6 elədi. Yəni ki, neçə üstünə 7 yanda 6 eləmir, amma 16 eləyə bilər. Dilə bəkim 26 edirəm, 26 eləyə bilməzdi. Çünki hələ ən böyük rəqəm 9-dur. 9-dan böyük rəqəm yaza bilmərik bura. Yəni ki, bu 26 olsun deyə bura 19 da yazmalı. 19 yerdə rəqəm yoxdur. Bunlar rəqəmdir, deyir ki, rəqəmdir. Rəqəmi müəyyəndir. Rəqəmlərdir ki, 0-dan 9-a kimidir. Rəqəm nədir? Yəni ki, səhv salmısınız. Rəqəm 0-dan 9-a kimi olur. 9 ola bilər, 9-dan böyük böyük olanlara artıq biz ədəd deyirik. Nəysə, o ayrı bir mövzudur, bunu keçmişik əvvəldə. Deməli, bura nə yazmalıyam onda 16 olsun deyə? 9 versən, bunu təyin edir ki, bu 9-dur. Çünki 9-un üstünə 7 gələndə 16 edir. Bu kvadrata 9 demişik isə, deməli, buradakı kvadrata 9 olmalıdır. Onu da hindindən yazırıq bura, 9. 9 ilə 7, 16, 6 yazmışıq, 1 də yaddadır. İndi, deməli, burada cavab 4 eləməlidir ki, 1 də yadda var, 5 olsun, düzdür. İlk ağla gələn o ki, deməli, burada 2-dir. 2-nin üstünə 2 gələndə 4 eləyir, 1 də yadda 5. Düzdür. Bu bir tərəfi yadda keçmir ki, yox, amma bura 2 yaza bilmərik. Niyə? Çünki 2 yazanda 2 üstə 2 4 eləyir, 1 də yadda olur 5. Yəni ki, yadda bir şey qalmır ki, digər rəqəmə keçsin. Amma 5 necə olur ki, bu çevrə bura kvadrat kimi düşür. Yəni dəyişilir də. Bu açıq-açıq görsən ki, dəyişilir. Niyə dəyişir? Əslində bu çevrədirsə, elə bura çevrə kimi düşərdi də. Deməli, burada elə bir toplama əməli olmalıdır ki, bir dənə də yaddası olsun, bu rəqəm bir vahid artırsın, başqa bir rəqəm kimi aşağı düşsün. Çünki əgər buradan yadda yoxdursa, buna necə var köçürərdik aşağı? Niyə çevrə düşdü, kvadrat oldu? Deyir ki, hə, onda 2 qoymayaq. Başqa hansı rəqəmlər var ki, toplanan 4 elədik? Elə bir rəqəm yoxdur, toplanan 4 eləsin. Var, 2-lər idi, onu da istəmirsən də. Amma 14 eləyə bilərik. Deyirəm, necə? 7 qoysaq yerinə. Çünki eyni rəqəmlərdir. Bax, bura 7 desə, 7 üstə gəl 7 eləyir 14. Bir də yadda burdan var idi. Bax, 9 üstə 7 gəldə 16 eləmişdik. 6 yazmışdıq bir yadda. 7 üstə gəl 7, 14. Bir də yadda 15. İndi 5 yazırıq bir yadda. Deməli, burada hansı rəqəmdir? Burada elə bir rəqəmdir ki, üstünə bir gəldə bir yaddan 9 eləyir. Neçə üstünə bir gəldə 9 eləyər 800-ün. Deməli, burada 8 yazılıb. Deməli, 879, 77 bu formada misal götürə bilərsiniz. Yəni, bu cür təyin elədik. Gəldik burada rəqəmləri təyin etməyə. Baxıram ki, neçənsə üstünə 5 gələ bilər, 3 elə bilər. Ola bilməz, çünki 5 balaca rəqəmdir. Elə daha doğrusu 5 böyük rəqəmdir, o balaca 3 elə bilməz toplayanda. Toplama məhəllə, daxı, bax, buradan görürəm. Deyirəm, hə, onda 13 eləyib. Ya, o ola bilər. Ola bilər, yox, hələ odur. Deməli, burada nə yazmalıyam? Çevrən yerində 8. Çünki 8 üstünə 5 gələndə 13 edir. 3 yazıblar, 1 yadda. Sonra, buradakı neçənsə üstünə neçə gələ bilər, 1 də yadda var da. Deməli, 2 eləyib ki, 1 də yadda 3 olub. Düzdür? Bunları toplayanda 2 eləyir ki, indi ağlımıza gəlir ki, burada 1 ola bilər. Çünki 1-in üstündə 1 gələndə eyni rəqəmlər olur da. Burada 1 üstə gəlir, 1, 2 eləyir, 1 də yadda 3. Deyirəm, amma onda belə olanda bu bir tərəfi yadda keçirmir ki, deyirsiniz, yox. Deyirəm, amma keçməlidir. Hardan bildiniz, soruşa bilərsiniz. Çünki deyirəm ki, 2 ilə eyni rəqəmi toplayanda cavab həmişə cüt almalıdır. Bax, məsələn, 5 üstə gəlir 5, 10 cüt eləyir də. 6 üstə gəlir 6, 12, 12 cüt edətdir də. Və ya 4 üstə gəlir 4, 8, 3 üstə gəl 3, 6 cüt ədəd alınmalıdır. 2 dənə eyni rəqəmi toplayanda cüt ədəd alınmalıdır. Amma burada tək ədəd alınıb. Deməli, bu bir tərəfdən bir dənə yadda olmalıdır ki, bu burada toplayanda cavab cüt alınır. O bir yadda gələndə bu tək ədədə çevirir. Deməli, bunların cəmi 8 eləməlidir ki, bu üzrə bir yadda olsun, o bir yaddan üstə gələndə 9 eləsin. Dedik ki, hə, onda bura 1 qoya bilməz. Çünki 1-i qoyanda 1 üstə gələ 1, 2 eləyir, bir dənə yadda buradan 3, 5 nə, bu tərəfə heç nə keçmir. Tamam, onda başqa elə bir rəqəmlər var ki, toplanda sonu 2 ilə qıtarsın. Dedik, bəli, 12 ola bilər. 12 olması üçün də bura hansı rəqəmlər yazmalıyam? 6, 6. Çünki 6 üstünə 6 gəlindir. Bax, tezdən göstərim. 8 üstə gəl 5, 13, 3 yazdım, 1 yadda. 6 üstə gəl 6, 12, 1 də yadda, 13, 3 yazıram, yenə 1 yadda. İndi bunlar da 4 isə, bax, 4 üstə gəl 4, neçə edir? 8, 1 də yadda, 9. Daha yadda zad yoxdur. Bu üç bucaqlara 4 demişəmsə, deməli bu üç bucaq da 4-dür. Həmsə bu kvadrata 6 demişdi axı. Bax, onun deməli bu kvadratda 6 olmalıdır. İndi bu nədirsə, bu işarə neçə olmalıdır? Neçənin üstünə 4 gələndə 6 eləyər 2. Deməli burada 2 olmalıdır. 200 bu neçədir? 24 tam %68-in üstünə 44 tam %, bax burada vergüllər də var, bunu unutmayın. Bax, vergüllər də var. 65-i gəliblər, cavab olub 69 tam %33. Bu da oldu buradakı rəqəmlər. Ümid edirəm ki, fikrimi tam formada çatdıra bildim. Əvvəldə hələm sürət yığmamışdım, amma sonradan sürət yığdım, öz beynimdə açılışdı. Gecə saat 2-yə 4 dəqiqə qalıb, monitorda ekranın aşağı küncündə sağda işıqla da göstərirəm, görə bilərsiniz. Ona görə hər hansı bir söz xətası olubsa, misallarda inanmıram xəta olsun, bəlkə misallarda da olsa üzrlü sayın. Və kommentlərdə yazıb bildirə bilərsiniz. Video dərsi bəyəndirsə, like edin. Bəyənməzsə, unlike edin. Tikəsə görə çox sağ olun. Sağ olun.